Azərbaycanın müqəddəs taxtacdakı səfirliyi 28 may müstəqillik günü münasibətilə rəsmi qəbul keçirib. Azərbaycan İtaliyadakı mədəniyyət mərkəzində keçirilən mərasimdə Azərbaycanın müqəddəs taxtacdakı səfiri İlqar Muxtarov 106 il öncə 1918-ci il mayın 28-də Azərbaycanda istiqlal bəyannaməsi qəbul edilərək müsəlman dünyasında ilk dünyavi demokratik cümhuriyyət, o cümlədən çoxmillətli parlamentin və hökumətin qurulduğunu bildirib. 1918-ci ildə Azərbaycanın müsəlman dünyasında qadınlara seçmək və seçilmək hüququ verən ilk ölkə olduğunu xatırladan diplomat, ölkəmizin bütün dinlərin, etnik qrupların və mədəniyyətlərin nümayəndələrinin sülh şəraitində qarşılıqlı razılıq, ləyaqət və hörmət şəraitində birgə yaşadığı məkan olduğunu qeyd edib. Müqəddəs Taxtacın Dövlət Katibliyinin Dövlətlər və Beynəlxalq Təşkilatlarla Əlaqələr üzrə katibi arxiyepiskop Paul Richard Gallagher öz çıxışında Azərbaycanın müstəqillik günü münasibətilə təbriklərini çatdırıb. Müqəddəs Taxtacın ölkəmizdə əlaqələrinin hazırki səviyyəsindən məmnunluğunu ifadə edib. O, qarşılıqlı hörmətə, dialoqa və birgə əməkdaşlığa əsaslanan iki ölkənin əlaqələrinin böyük inkişaf yolu keçdiyini, Vatikanın münasibətlərin daha da inkişafına önəm verdiyini qeyd edib.